Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəminin ən mühüm xəbərləri ilə qarşınızdayıq. Aktual xəbərlər buraxılışı efirdədir. Dolların məzənnəsi bahalaşanda qiymət artımına səbəb olursa, məhz ucuzlaşanda niyə heç nəyə səbəb olmur? Kommunal xidmətlərin tarifinin endirilməsini tələb edirik. Bu sözlərlə bugün müxalif Vahid Milli Hərəkət Partiyasının sədri Levan Xabeyşuli hökumətə su, qaz və elektrik enerjisinin tariflərini endirməyə çağırış edib. David Narmanyan, Semeki və Rus arzusunu dolların məzənnəsinə uyğun olaraq enerji tarifləri dərhal endirməyə çağırıram. Bu sözlərlə müxalif Vahid Milli Hərəkət Partiyasının sədri Levan Xabeyşuli parlamentdə fraksiya sədri Levan Bejaşvili ilə birgə keçirdiyi brifingdə Milli Enerji və Su Təchizatı Tənzimləmə Komissiyası Semek və həmin qurumun rəhbəri David Narmanya və hakim partiyanı kommunal tarifləri aşağı salmaya çağırıb. Müxalif lider hesab edir ki, dəyişiklik işıq, su və qaz tariflərində əks olunmalıdır. Xabeyşuli ayrıca ultimatum da verib və deyib ki, əgər bunları etməsələr parlamentin ricaqlarından istifadə edib David Narmanyanı qanunverici orqana çağıracaqlar. Müxalif lider sual edib ki, dolların məzənnəsi bahalaşanda qiymət artımına səbəb olursa, məhz ucuzlaşanda niyə heç nəyə səbəb olmur? Elektrik enerjisi tarifinin təcili endirməsi və heç olmasa 2019-cu ilin vəziyyətinə bərabərləşdirilməsi su və qaz vergisinin də bu həddə qaytarılmasını tələb edirik. Bunu etməsələr, Milli Hərəkət parlamentin ricaqlarından istifadə edib ayda maaşı 15 min lari olan Semekinin korrupsioner, oğru, soyğunçu David Narmanyanı parlamentə çağırıb cavab tələb edəcək. Deyən Levan Xabeyşuli qeyd edib ki, yaxın günlərdə enerji tariflərinə yenidən baxılması ilə bağlı Semekə rəsmi məktubla müraciət edəcəklər. Rəsmi açıqlamaya görə ölkədə 928 nəfər narkotik aldəçisidir. Bununla bağlı Daxili İşlər Nazirliyinin saytında dərc olunan rəsmi məlumatı təqdim edirik. 2023-cü ilin ilk 3 ayının məlumatına görə Daxili İşlər Nazirliyinin Ekspert Kriminal Baş İdarəsinin Narkotiklərlə Mübarizə Xidməti tərəfindən ölkə üzrə 1241 nəfər narkomaniyaya görə müayinədən keçirilib. Onlardan 928 nəfərin narkoman olması təsdiqlənib. Bu, Daxili İşlər Nazirliyinin saytında dərc olunan ictimai məlumatda qeyd olunub. Bildirilib ki, 2023-cü ilin birinci rübunda narkomaniya üzrə müayinədən keçən şəxslərin hər biri yetkinlik yaşına çatan 32 nəfər isə qadın olub. Məlumata əsasən, yanvar-mart aylarında Daxili İşlər Nazirliyinin Ekspert Kriminal Baş İdarəsinin Narkotiklərlə Mübarizə Xidməti tərəfindən 25-44 yaş kateqoriyası üzrə ən çox 754 kişi yoxlanılıb. Onlardan 574 nəfərinin narkotik aldəçisi olduğu təsdiqlənib. Qadınların müəyyənəsinin nəticələrinə gəlincə, rəsmi məlumata görə 32 qadından 13-ün narkotik testinin nəticəsi müsbət olub. Beləliklə, Ekspert Kriminoloji İdarəsinin Narkotik Ekspertizası Xidməti ən çox testi Tbilisi və Samegrelo bölgəsində olanlar üzərində aparıb. Marneuridə işıqların tez-tez sönməsi demək olar ki, artıq adi hal alıb. Hətta bir növdə ənənəyə çevrilib. Bəlkə də elə bir gün yoxdur ki, elektrik enerjisi kəsilməyə. Bəs bütün bunlara səbəb nədir? EnergoPro Georgiyanın Marneuli nümayəndəsi izah verib. Marneuli bələdiyyəsinin sakinləri rayonun həm mərkəzində, həm də kəndlərində elektrik enerjisinin mütəmadi olaraq kəsilməsindən şikayətçidirlər. Müşahidələrimizə əsasən demək olar ki, Marneulinin mərkəzində və Marneuli kəndlərində elektrik enerjisi kəsintisinə hər həftə, bəzi ərazilərdə isə hər gün rast gəlinir. EnergoPro Georgia şirkətinin Marneuli filialının menedjeri Gilgic Qarqava EnergoPro Georgia şirkətində problemlərin olduğunu inkar etmək və deyib ki, elektrik xətlərin vaxtaşırı yenilənməsi, bərpa edilməsi lazımdır. Xatırlatmaq istərdim ki, elektrik xətlərinin vaxtaşırı yenilənməsi, bərpa edilməsi gərəkdir. 2023-cü ildə EnergoPro Georgia'nın Marneuli xidmət mərkəzi olaraq 600-dən çox zədələnmiş elektrik xətinin dəyişdirilməsini planlaşdırırıq. Qeyd edib Gilgi Qarqava. Şıxların tez-tez sönməsinə aydınlıq gətirən EnergoPro Georgiyanın Marneuli menedjeri deyib ki, xətlərin dəyişdirilməsi üzrə işlər gedərkən personalların təhlükəsizliyi üçün elektrik enerjisini dayandırmaq məcburiyyətində qalırıq. Baxın, bu işlərin görülməsi üçün təhlükəsizlik normalarına uyğun olaraq orada çalışan insanların həyatının təhlükəsizliyi üçün elektrik enerjisinin planlı şəkildə kəsilməsi zəruridir. Söz gedən işləri həyata keçirmək üçün vaxtaşırı elektrik enerjisini kəsmək məcburiyyətində qalırıq. Bildirib Gergi Çıxarqala. Məlumat üçün bildirək ki, Marneulidə elektrik enerjisinin tez-tez kəsilməsi kommersiya müəssisələrinə də zərər getirir.
Rusların ölkəmizdə kütləvi axını, habelə immiqrasiyasını vətəndaşlar təhlükə olaraq görür və belə də adlandırır. Qafqaz Tədqiqat Resurs Mərkəzinin Gürcistan Bürosu tərəfindən aparılan ictimai rəy sorğusuna görə, sorğuda iştirak edən əhalinin 51%-i Rusiya vətəndaşlarının immiqrasiyasının Gürcistan üçün təhlükə olduğunu düşünür. Sorğu bu il yanvarın 11-dən fevralın 8-nə dək üz-üzə sahibə üsulu ilə 2757 vətəndaş arasında aparılıb. Sorğu çərçivəsində Gürcistan vətəndaşlarından Gürcü, Erməni və Azərbaycan dilində Rusların Gürcistana immiqrasiyasını təhlükə olaraq düşünürsünüz? Sualı soruşulub. Sorğuda iştirak edən respondentlərin 33%-i razıyam deyib, 18%-i tamamilə razıyam deyib, 17%-i mən neytralam, 20%-i razı deyiləm, 4%-i qətiyyən razı deyiləm, 8%-i bilmirəm, cavab verməkdən imtina edirəm söyləyib. Qeyd olunub ki, ictimai rəy sorğusunun yanılma payı müsbət mənfi 2,4%-dir. Hökumətin qərarına əsasən faşizm üzərində qələbənin 78-ci il dönümü ilə əlaqədar 2-ci Dünya Müharibəsi iştirakçılarına 1000 lari, 2-ci Dünya Müharibəsində həlak olanların ailə üzvlərinə isə 500 lari veriləcək. 9 may faşizm üzərində qələbə münasibəti ilə hökumət 2-ci Dünya Müharibəsində həlak olanların ailə üzvlərinə 1000 lari, 2-ci Dünya Müharibəsində həlak olanların ailə üzvlərinə isə 500 lari verəcək. Bununla bağlı artıq Başnazir İraqli Qaribaşvili sərəncam imzalayıb. Hökumət administrasiyasından verilən məlumata görə Əmək, Səhiyyə və Sosial Müdafiə Nazirliyinin işğal olunmuş ərazilərdən olan Məcburi Köçkünlərə Sosial Xidmətlər Agentliyi tərəfindən 2-ci Dünya Müharibəsi iştirakçılarına və həlak olanların ailə üzvlərinə bir dəfəlik pul yardım verilir. Türkiyədə prezident seçkilərinə bir həftə qala prezident Rəcəb Tayyip Ərdoğan Böyük İstanbul mitingi keçirib. Mitingə qatılanların sayına gəldikdə isə rəqəmlər göz qamaşdırır. Məhz elə Ərdoğanın özünün açıqlamasına görə tarixi mitingdə 1 milyon 700 min nəfər iştirak edib. Ötən gün Türkiyənin hazırki dövlət başçısı Rəcəb Tayyip Ərdoğanın mayın 14-nə təyin edilmiş prezident seçkiləri ərəfəsində İstanbulda keçirilən əsas və ən kütləvi mitingdə 1 milyon 700 minə yaxın insan iştirak edib. Mitingə qatılanların sayını məhz Ərdoğanın özü kürsüdən bəyan edib. Mənə çatan rəsmi məlumata görə mitingdə 1 milyon 700 minə yaxın insan iştirak edir. Əgər İstanbul sakinləri seçkilərdə hədd desələr, məsələ həll olunmuş sayıla bilər, qeyd edib Ərdoğan. Qeyd edək ki, miting keçmiş Atatürk Beynəlxalq Hava Limanının ərazisində yerləşən Milli Parkda keçirilib. Məlumata görə miting keçirildiyi yerə gedən metro qatarları günorta saatlarından izdihamlı olub. Stansiyaların platformalarında Ərdoğan tərəfdarları ona dəstək şüarları səsləndiriblər. Məlumat üçün bildirək ki, Türkiyədəki prezidentlər seçkiləri may ayının 14-də keçiriləcək. Bu arada prezident seçkiləri ilə bağlı Türkiyənin xarici ölkələrdəki səfirliklərində və baş konsulluqlarında seçkilər artıq keçirilib. Tbilisi-də və Batumi-də yerləşən Türkiyənin səfirliyi və baş konsulluğunda da seçkilər baş tutub. Mayın 5-də açılan seçki məntəqəsi mayın 7-si saat 21:00-da bağlanıb. Məlumatlara görə nəticələr 14 may tarixində açıqlanacaq. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev 801 nəfər məhkumu əfv edib. Əfv olunan məhkumlar arasında 7 nəfərdə Gürcüstan vətəndaşı mövcuddur. Azərbaycan prezidenti İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə əfv olunması haqqında sərəncam imzalayıb. İlham Əliyevin sərəncamında ümumilikdə 801 məhkum əfv edilib və onların arasında Gürcüstan, Çin, Rusiya və Türkiyə vətəndaşları da mövcuddur. Sərəncəmə əsasən azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş Gürcüstan vətəndaşları cəzanın çəkilməmiş hissəsindən azad ediliblər. Onların ad və soyadları belədir. İsayev İlham Qasımoğlu, İsmailov İsmail, Məsimov Şahbədin Məsimoğlu, Osmanov Roman Şalikoğlu, Ramazanov Qurban Vəlioğlu, Vəliyev Mehralı Kamiloğlu, Axmedov Tapdıq Cəmal. Qeyd olunub ki, bu əf sərəncəmi müstəqil Azərbaycan tarixində qəbul edilmiş ən böyük amnistiya sirkulyarıdır. Rusiyanın Ukrayna ərazilərinə hücumu ilə başlayan müharibə davam etməkdədir. Ukrayna tərəfi müharibənin son vəziyyətini açıqlayıb.
Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiya-Ukrayna müharibəsindəki son vəziyyəti açıqlayıb. Ukrayna ordusu Rusiya tərəfinin şəxsi həyatına və hərbi texnikasına 13 zərbə indirib. Bundan başqa Rusiya ordusunun Zenit raket kompleksinə 5 raket zərbəsi vurulub. Bildirilib ki, həmçinin son sutka ərzində Rusiya ordusuna məxsus 2 idarə etmə məntəqəsi, yanan maddələrin saxlanıldığı bir ambar məhv edilib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının yaydığı məlumatda Rusiya ordusunun Bakhmut və Avdiyevsk istiqamətlərində təxribatlara davam etməyə çalışdığı qeyd edilib. Xatırladaq ki, bu ilin 24 fevralında Rusiyanın Ukrayna ərazilərinə hücumu ilə başlayan müharibə davam etməkdədir. Rusiya Ukraynanın Xerson və Zaporojye vilayətlərini Qondarma Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikası separatçı qurumlarını bir tərəfli qaydada ilhaq etdiyini açıqlayıb. Belə hörmətli tamaşaçılar, bu günə çatdıracaqlarımız bu qədər idi. Siz bütün yenilikləri, ölkə və dünyada baş verən ən son xəbərləri Aktualcı Xəbər portalına daxil olaraq izləyə bilərsiniz. Sağ olun, sağ olufla qalın.